Sonra Azərbaycandı. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun. Hörmətli və dəyərli izləyicilərimiz, xəbərlərin vaxtıdır. Əvvəlcə anonsları izləyək. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Özbəkistana səfər etdilər. Prezident İlham Əliyev Avropa Olimpiya Komitələrinin prezidentini qəbul etdi. 10 noyabr bəyanatı Ermənistanın müharibədə məğlubiyyətə uğrayaraq kapitulyasiya aktını imzalamasından 2 il ötür. Normallaşma prosesinə Fransa və Amerika Birləşmiş Ştatlarındakı erməni diasporu ciddi şəkildə mane olur. Türkiyə liderindən Ermənistana çağırış. Ermənistan yönetimi bunu başarırsa, hələ bir də tabii gerek Laçin, gerek Zengezur bunlarla ilgili Azerbaycan'la atacakları adımlar da bizim atacağımız adımları olumlu istikamette etkiler. Ermənistanda hərbi obyektlər satışa çıxarılır. Ermənistanın baş naziri ilə müdafiə naziri arasında ziddiyyətlər niyə artır? Təfərrüatları ASTV xəbərdə. Ünvanlı dövlət sosial yardımın məbləği artırılır. İhtiyac meyarı ilə yaşayış minimumu bərabərləşdiriləcək. Gələn ilin dövlət büdcəsində hansı məsələlərə xüsusi diqqət ayrılacaq? Ölkədə internetin sürətinin artırılması qiymətlərə təsir edəcəkmi? Beynəlxalq Telekommunikasiya İttifaqı mütəmadi olaraq radio tezlik zolaqlarından istifadə təyinatının dəyişdirilməsi üzrə qərarlar qəbul edir. Əhalinin internetlə təminatında hansı yeniliklər planlaşdırılır? Ukrayna tərəfi Xersona daxil olmağa imkan yaradan yaşayış məntəqəsinə nəzarətə götürdü. Təfərrüatları ASTV xəbərin Ukraynadan birbaşa bağlantısında. Yük avtomobillərinin şəhərə giriş-çıxışının müəyyən saatlarda məhdudlaşdırılmasının nəticəsi varmı? Yük avtomobillərinin qarşısı məhz bu cür postlarda anılaraq digər istiqamətlərə yönəldilir. Bəs bu məhdudiyyətlər aradan qaldırılacaqmı? ASTV xəbərin araşdırması. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşündə iştirak etmək üçün bugün Özbəkistan Respublikasına səfərə gəlib. Səmərqənd Beynəlxalq Havalimanında dövlətimizin başçısının şərəfinə Fəxri Qaravul dəstəsi düzülmüşdü.
Prezident İlham Əliyevi və birinci xanım Mehriban Əliyevanı Özbəkistanın baş naziri Abdullah Aripov və digər rəsmi şəxslər qarşıladılar. Bugün Səmərqənddə Prezident İlham Əliyevin Özbəkistan Prezidenti Şavkat Mirziyoyev ilə görüşü olub. Özbəkistan Prezidenti Şavkat Mirziyoyev və xanımı Ziroatxon Mirziyoyeva Prezident İlham Əliyevi və birinci xanım Mehriban Əliyevanı qarşıladılar. Dövlət başçıları və birinci xanımlar birgə foto çəkdirdilər. Еще раз, уважаемый Ильхам Гайдарович, Узбекистанга Хошкелепсес, мне очень приятно видеть вас в Самарканде и очень рад, что вы прибыли вместе с супругой Мехрибан Арифовной, потому что я это говорил. Это символично, что завтрашний саммит имеет, как я сказал, символическое значение, потому что основу Нахичевани заложили и на родине Ильхам Гайдарович вашей, вашего отца, потому что мы это видим, здесь очень много исторического явления, и это историческое явление первый раз в Узбекистане. Именно почему в Самарканде это тоже немаловажное значение имеет, потому что в Самарканде завтра впервые саммит, который под новым названием. Это тоже все взаимосвязано. Так что я на Бармата Хошкелепсис. Я, прежде чем наш переговорах начать, хочу вас поздравить с великой победой 8 ноября. Как близкие ваши друзья, мы тоже праздновали эту победу. Я вас еще раз с этим поздравляю. 12 ноября, День Конституции, поздравляю. Завтра у вас 30 лет Олимпиады, тоже поздравляю. Вы руководите этой международный день. Вот, так что это вот такие события, когда хорошие друзья должны никогда не забывать. Так что Яна Бармата, я искренне поздравляю. Конечно, наши отношения, как мы уже говорили, если один пример сказать, что мы с вами 3 раза в этом году встречаемся, вот это говорит о стратегическом значении наших отношений. И третий раз посещаете Узбекистан. Я очень вам за это благодарен. Контакты стали системными и, самое главное, дают конкретные результаты. Уже вот наша команда друг друга знает. Мы уже готовились к вашему приезду. Очень много серьезных проектов, очень много насыщенных визитов уже встречаются, говорят. Успешно проведен МПК. Очень хорошо МПК. И коллеги уже разговаривают с председателем межправкомиссии, уже наметили хороший план. Спасибо, уважаемый Шавкат Мирамонович. В первую очередь хочу выразить благодарность за приглашение и за гостеприимство. Я очень рад вновь побывать в Самарканде. Хочу выразить благодарность за поздравления в связи с победой
Азербайджана в Отечественной войне. Мы очень ценим отношение братского узбекского народа, ваше лично, к нам, к нашей стране и к тому, что Азербайджан восстановил справедливость. И во время войны мы чувствовали поддержку, и после. И, конечно же, еще раз хочу выразить благодарность за инициативу построить школу в освобожденном от оккупации городе Физули. Это первый иностранный вклад, помощь в деле восстановления территорий. И мы это очень высоко ценим. И как мы с вами только что обменялись информацией, строительство уже началось. И это будет школа, символизирующая братство наших народов. Мы на самом деле за последнее время намного сблизились. Думаю, что это тоже воля наших предков. И это в русле тех исторических связей, братских связей между нашими народами. Я за 7 месяцев третий раз посещаю Узбекистан. И каждый раз посещаю с большой любовью и большим уважением к вам лично и к братскому узбекскому народу. И рассказываю после посещения о тех огромных достижениях, которые Узбекистан добился под вашим руководством. Достаточно посетить Ташкент, Хиву, Самарканд. Я уже достаточно хорошо знаком с Узбекистаном. И должен сказать, что уже однозначно можно констатировать, что Самарканд превратился в важный международный политический центр. Потому что здесь проходят различные международные мероприятия мирового уровня с участием мировых лидеров. И поздравляю с этим тоже. И, конечно, те темы, которые вы обозначили, они на повестке дня. Мы с вами договорились, что будем контролировать выполнение наших решений. Как вы отметили, по всем направлениям идут хорошие процессы. Görüşdə həmçinin ölkələrimiz arasında iqtisadi-ticari münasibətlərin inkişaf etdirilməsi məsələləri barəsində fikir mübadiləsi aparıldı. Xüsusilə Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri çərçivəsində əldə olunmuş razılaşmaların icrası istiqamətində görülən işlərə toxunuldu. Bu baxımdan hökumətlərarası komissiyanın fəaliyyəti qeyd olundu. Söhbət zamanı maşın qayırma sahəsində əldə edilmiş razılıqların həyata keçirilməsi istiqamətində müsbət nəticələrin olduğu bildirildi. Ərzaqçılıq, energetika sahələrində nailiyyətlər, həmçinin ipəkçilik sahəsində iki ölkə arasında qurulmuş uğurlu əməkdaşlıq layihəsindən çıxış edərək, pambıqçılıq və toxuculuq sahələrində də ölkələrimiz arasında nailiyyətlərin olduğu vurgulandı. Bundan başqa iki ölkənin regionları arasında əməkdaşlığın təşviqi məqsədilə bu ilin sonunda regionlararası forumun keçiriləcəyi qeyd olundu. Bu forum çərçivəsində iki ölkənin bir sıra şəhərləri arasında qardaşlıq münasibətlərinin qurulması barədə anlaşmaların imzalanacağı müsbət hal kimi qeyd olundu. Bu tədbirlərin Azərbaycanla Özbəkistan arasında qardaşlıq münasibətlərinin inkişafına mühüm töhfə verəcəyi ifadə edildi. Həmçinin dövlət başçıları iki ölkə arasında humanitar mədəni sahədə əməkdaşlığın inkişafının əhəmiyyətini qeyd edərək, mədəniyyət qruplarının intensiv qastrol səfərlərinin təşkilinin vacibliyini bildirdilər. Söhbət zamanı Türk Dövlətləri Təşkilatının 9-cu zirvə görüşünün Səmərqənd şəhərində keçirilməsinin böyük tarixi və rəmzi məna daşıdığı vurgulandı. Xüsusən təşkilatın adının dəyişdirilməsindən sonra ilk zirvə görüşünün bu tarixi şəhərdə təşkil olunmasının önəmi qeyd edildi. İndi biz elə Səmərqəndə bağlanırıq. Əməkdaşımız Vüsal Mətləb Dövlət Başçısı İlham Əliyevin səfəri ilə bağlı son məlumatları bizə çatdıracaq. Hər vaxtınız xeyir olsun Vüsal, eşidirik sizi. Axşamınız xeyir, sizi və tamaşaçılarımızı bir daha Özbəkistandan Səmərqənd şəhərindən salamlayırıq. Azərbaycan Prezidenti məlumat verdiyimiz kimi Özbəkistanda səfərdədir. Günün ikinci yarısında Azərbaycan və Özbəkistan prezidentlərinin iki tərəfli görüşü keçirildi. Görüşdə liderlər iki ölkə arasında əlaqələrin hazırki səviyyəsi və perspektivlərini bir daha nəzərdən keçirdilər. Ona görə bir daha deyirik ki, bunun üçün bu imkanları nəzərdən keçirmək, müzakirə aparmaq üçün liderlərin bundan əvvəl də imkanları olmuşdu. Belə ki, Azərbaycan Prezidenti cari ilin iyun ayında Özbəkistanda rəsmi səfərdə olmuşdu. Sentyabr ayında isə Şanxay Əməkdaşlıq Təşkilatının samitində iştirak üçün Özbəkistana səfər etmişdi. Xüsusilə iyun ayında keçirilən baş tutan rəsmi səfərdə iki tərəfli əlaqələrin inkişaf etdirilməsi üçün mühüm sənədlər imzalanmışdı. 19 sənəd imzalanmışdı tərəflər arasında və bu sənədlər yarım milyard dollarlıq investisiya layihələrini özündə ehtiva edir.
iki ölkə arasında əlaqələrin, siyasi diyaloğun, siyasi etimadın, iqtisadi sahəyə transformasiyası üçün yaxşı imkanlar var və tərəflər bu siyasi iradəni iqtisadi sahədə şaxələndirmək və mənfəət əldə etmək, müxtəlif sahələrdə əlaqələri genişləndirmək üçün səylə işləyirlər. Söhbət yalnız iki ölkənin siyasi və iqtisadi yaxınlığından yox, həm də tali yaxınlığından gedir. Belə ki, bugün istər 1990-cı il 20 yanvar hadisəsini, istərsə də Fərqanə hadisələrini Özbəkistanda və Azərbaycanda tarixin həm şanlı, həm də faciəli səhifəsi kimi yaxşı xatırlayırlar. Sabah isə Səmərqənddə Türk Dövlətləri Təşkilatının növbəti 9-cu zirvə görüşü keçiriləcək. Azərbaycan Prezidenti də bu zirvə görüşündə iştirak eləyəcək. Şübhəsiz yeni çağırışlar qarşısında, qlobal düzəndəki yeni dəyişikliklər qarşısında Türk Dövlətləri Təşkilatının adekvat addımlar atması labüddür və bu samit bu addımları nəzərdən keçirmək baxımından və fəaliyyətin uzlaşdırılması baxımından olduqca əhəmiyyətli bir platforma kimi çıxış eləyə bilər. Türk Dövlətləri Təşkilatı arasında siyasi harmoniyanı da iqtisadi sahədə inkişaf etdirmək üçün yaxşı imkanlar var. Belə ki, əgər 2016-cı ildə 9 milyard dollarlıq ticarət dövriyyəsi var idisə bu ölkələr arasında 2021-ci ildə artıq bu rəqəm 25,9 milyard dollara çatıb. Bu deməkdir ki, iqtisadi sahədə də müəyyən tərəqqi var və bunu davam etdirmək üçün əlbəttə siyasi mühit və siyasi iradə mövcuddur. Hələlik bizdən bu qədər. Növbəti gün Türk Dövlətləri Təşkilatının samiti çərçivəsində aparılan müzakirələr barədə daha ətraflı məqamları diqqətinizə çatdırmağa çalışacaq. Təşəkkür edirik, Vüsal. Prezident İlham Əliyev bugün Avropa Olimpiya Komitələrinin prezidenti və Yunanistan Olimpiya Komitəsinin prezidenti Spiros Kapralısı qəbul edib. Dövlətimizin başçısı ilk növbədə Spiros Kapralosu Avropa Olimpiya Komitələrinin prezidenti vəzifəsinə seçilməsi münasibəti ilə təbrik etdi. Fəaliyyətində uğurlar arzuladı. Azərbaycan Milli Olimpiya Komitəsinin 30 illik yubiley tədbirlərində iştirakına görə minnətdarlığını bildirdi. Birinci Avropa oyunlarını məmnunluqla xatırlayan prezident İlham Əliyev bu mötəbər tədbirin önəmini vurguladı. Oyunların təşkilində Spiros Kapralosun rolunu yüksək qiymətləndirdi. Xoş sözlərə görə minnətdarlığını bildirən qonaq ilk növbədə Azərbaycan Milli Olimpiya Komitəsinin 30 illik yubileyi münasibəti ilə təbriklərini çatdırdı. Birinci Avropa oyunlarının əhəmiyyətinə toxunan Spiros Kapralos bu beynəlxalq idman tədbirinin yüksək səviyyədə təşkil olunduğunu və bu işdə dövlətimizin başçısının rolunu xüsusi qeyd etdi. Bildirdi ki, ölkəmizin bu tədbirə layiqincə ev sahibliyi etməsi Avropa Olimpiya ailəsində həmrəyliyə böyük töhfə verib. Spiros Kapralos ötən dövr ərzində Azərbaycan idmançılarının beynəlxalq turnirlərdə qazandığı böyük uğurları məmnunluqla vurguladı. Təbriklərə görə minnətdarlığını bildirən Prezident İlham Əliyev Azərbaycanla Avropa Olimpiya Komitələri arasında əlaqələrin bundan sonra da uğurla inkişaf edəcəyinə əminliyini ifadə etdi. Söhbət zamanı əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Sonda Spiros Kapralos dövlətimizin başçısına Azərbaycan Milli Olimpiya Komitəsinin 30 illik yubileyi münasibəti ilə xatirə hədiyyəsi təqdim etdi. Noyabr 44 günlük vətən savaşının rəsmi sonlanması günüdür. Daha dəqiqi Ermənistanın, Rusiyanın şahidliyi ilə Azərbaycanın məğlub olmasını təsdiq edən bəyanatın imzalandığı gündür. Bu bəyanat 200 illik tarixi ədalətsizliyə Prezident İlham Əliyevin komandanlığı ilə son qoyulması demək idi. Eyni zamanda dünyada və regionda Azərbaycanın güc, söz sahibinə çevrilməsinin bir təməlini qoydu və elə həmin gün və elə ondan sonraki vəziyyət haqda əməkdaşımız Jalə Mütəllimovanın şərhini təqdim edirik. Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan üçtərəfli bəyanat 30 illik işğaldan sonra Qarabağın azadlığına, Azərbaycanın ərazi tamlığına qovuşması demək idi. Üstəlik, bəyanatın şərtlərinə görə Ağdam Azərbaycana döyüşsüz təhvil verildi. Eyni zamanda Laçın və Kəlbəcər də qeyd şərtsiz Azərbaycana qaytarıldı. İki il öncə Azərbaycan müharibədən həm də mənəvi-psixoloji qalib çıxmışdı.
Bakıda, dövlət paytaxtındakı iqamətgahında oturan Prezident İlham Əliyev sözü gedən bəyanatı Ermənistan Başnaziri Nikol Paşinyanın hansı şərtlərlə və harda oturaraq imzaladığına dair ən incə detallardan da xəbərdar idi. Onsuz da Paşinyan bunu imzalayacaq. Biz onu məcbur etdik. Ancaq onu hansısa bağlı bir yerdə, qapalı bir yerdə, kameralardan uzaq bir yerdə qorxaqcasına, namərcəsinə imzalayacaq. Öz xoşu ilə bunu imzalamır. Bunun hesabına imzalayır. Dəmir yumruğun hesabına. Əslində isə bu bəyanata qədər Ermənistan döyüş meydanında Azərbaycanın qarşısına havadarlarının himayəsi ilə son dərəcə əminliklə çıxmışdı. Ancaq 44 gün sonra Qarabağda hərb meydanında dəmir yumruğu gördü. Məsələnin müzakirəsi siyasi masalara transfer olunanda şəxsiyyətli Azərbaycan lideri və onun mübarizə taktikasına duruş gətirə bilmədi. Diplomatik masada çoxbaşlı oynadığı üçün təkləndi. İnformasiya savaşında məğlubiyyətə uğradı. Fake news maşını sıradan çıxarıldı. Azərbaycana qarşı törətdiyi kiber və müharibə cinayətlərində kiber vətən sipərini, komandan, ordu, xalq ittifaqını gördü. Üstəlik, prosesi milli etnik zəminə çəkmə cəhdləri də baş tutmadı. Çünki Azərbaycanın 30 illik hazırlığından sonra qələbə ilə bitirdiyi 44 günlük vətən savaşında ölkədə yaşayan bütün xalqlar səfərbər idi. Məcburi köçkünlər yaxşı bilir ki, onların öz dədə-baba torpaqlarına qayıtması üçün biz əlimizdən gələni edəcəyik. Dövlət başçısı məcburi köçkünlərə illər öncə verdiyi vədi artıq ən yüksək səviyyədə yerinə yetirir. Deyirdim ki, qayıdacaq doğma torpağımıza. Allah köməyinizə qayıtdır. Azərbaycan prezidenti işğaldan azad edilən Şuşanın sürətlə beynəlxalq tədbirlərə ev sahibliyi edəcəyinə dair də söz vermişdi. Azərbaycan xalqına Şuşa müjdəsini verərkən demişdim ki, Şuşa artıq azaddır. Bu həqiqətdir. Biz azad Şuşada yığışmışıq. Üç tərəfli bəyanatdan sonra Qarabağda sürətlə infrastruktur layihələri icra olunur. Bəyanatdan sonraki dönəmdə Ermənistanın məğlubiyyəti və ona dünyada münasibət də göz qarşısında idi. Bu münasibət 11 yanvar 2021-ci ildə Moskvada, 26 noyabr 2021-ci il Soçidə, 14-15 dekabr 2021-ci il Brüsseldə, 4 fevral 2022-ci il Fransa Prezidenti Emmanuel Macronun iştirakı ilə videokonfransda, 6 aprel və 22 may 2022-ci il yenidən Brüsseldə, sentyabr 2022-ci il Praqa görüşlərində çox aydın görünürdü. Məğlubiyyət bəyanatının imzalanmasından 2 il ötməsinə baxmayaraq, Ermənistan hələ də üçtərəfli bəyanatın bir sıra tələblərini icra etməkdən boyun qaçırır. Odur ki, artıq Azərbaycanın dövlət başçısı Ermənistana və havadarlarına son ciddi xəbərdarlığını edir. İkinci Qarabağ müharibəsinin dərsləri Ermənistan tərəfindən unudulmamalıdır. Və onlar bilməlidirlər ki, odla oynamaq onlara baha-başa gələcək. Əgər kimsə orada, istər iqtidar, istər müxalifət, istər hansısa xaricdən göndərilmiş, öyrədilmiş ünsür yenidən bizə qarşı hansısa bəd fikirdə olmaq fikrindədirsə, o bizim yumruğumuzu bir də görəcək. Prezidentin çıxışından bəlli olur ki, Ermənistan xarici havadarlarına güvənməkdə yanılır. Anlamaq istəmir ki, o artıq keçmişin dövlətidir və gələcəyin Azərbaycanı mövcud olduğu coğrafiyada tarixi ədalətsizliyi bərpa edib, liderliyini təsdiqləyib. İndi Azərbaycan dünyanın gələcəyinə Cənubi Qafqazda, Şərqi Zəngəzurda böyük töhfələr verəcək dövlət kimi hər kəsin diqqət mərkəzindədir. Jalə Mütəllimova, Rauf Məmmədov, ASTV Xəbər. Və Ermənistanın Müdafiə Nazirliyi balansında olan 71 hərbi təyinatlı obyekti satışa çıxarmaq məcburiyyətində qalıb. Hökumətin bu addımı atmasına əsas səbəb kimi ölkədəki ciddi maliyyə böhranı göstərilir. Bu arada ölkənin başnaziri ilə müdafiə naziri arasında fikir ayrılıqlarının artdığı da deyilir. Sujeti izləyək.
Ermənistanda hərbi obyektlər satışa çıxarılır. Ölkə mediasının məlumatına görə Müdafiə Nazirliyinin balansında olan 71 hərbi təyinatlı obyekt, o cümlədən hərbi hissələr satışa çıxarılır. Ermənistanın dövlət əmlaklarının idarə olunması və özəlləşdirilməsi komitəsi artıq İrəvanda və bölgələrdə yerləşən həmin hərbi obyektlərin siyasını açıqlayıb. Hərbi obyektlər mərhələli şəkildə hərraca çıxarılacaq. Komitə ilə alıcı şirkətlər arasında danışıqlara başlanılıb. Ermənistanda olan hərbi təyinatlı obyektlərin Müdafiə Nazirliyinin balansında olan tikililər və torpaq sahələrinin alınması prosesində adları hələ ki açıqlanmayan xarici şirkətlərin olduğu bildirilir. Hərbi obyektlərin siyasında İrəvanın giriş qapısı hesab edilən Nübarəşin rayonu ərazisindəki 7 hektar sahəsi olan hərbi şəhərcik, şəhərin Arşakan küçəsində yerləşən hərbi tibb idarəsinin binası, Əştərək şəhərində yerləşən hərbi şəhərcik, Göyçə mahalındakı bəzi hərbi təyinatlı obyektlərin də olduğu bildirilir. Ermənistanın politoloqlarının sözlərinə görə hökumətin bu addımı atmasının əsas səbəbi ölkədəki ciddi maliyyə böhranı, büdcədə olan kəsirlərdir. Bu arada ölkənin müdafiə naziri Surem Papikyan məsələ ilə bağlı jurnalistlərin suallarını cavablandırmaqdan yayınıb. O yalnız "Mən sizə heç nə deyə bilmərəm" sözləri ilə kifayətlənib. Təhlükəsizlik qüvvələri media nümayəndələrinə qarşı kobud rəftar edərək onları uzaqlaşdırıb. Yeri gəlmişkən, Ermənistanın baş naziri ilə müdafiə naziri arasında ziddiyyətlərin artdığı bildirilir. Erməni ekspertlərinin qənaətinə görə Paşinyan yeni müdafiə naziri axtarışındadır. 44 günlük müharibədən sonra bu postda artıq 3 dəfə dəyişiklik olub. Aydın Eyvazov, Niftullah Məmmədli, Rauf Məmmədov, ASTV Xəbər. Ermənistana açıq söylədik ki, əgər Azərbaycanla əlaqələri müsbət istiqamətdə inkişaf etdirsəniz, Türkiyə olaraq bizim də Ermənistanla olan əlaqələrimiz müsbət istiqamətdə gedəcək. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Səmərqənddə səfər öncəsi jurnalistin mövzu ilə bağlı sualını cavablandırarkən belə deyib. Türkiyə lideri bildirib ki, normallaşma prosesinə Fransa və Amerika Birləşmiş Ştatlarındakı erməni diaspora ciddi şəkildə mane olur. Sürekli diasporalar gerek Fransa'da gerek Amerika'da gayrette aleyhte çalışıyorlar. Tabi bu aleyhte çalışmalar bu süreci olumsuz etkiliyor. Bu diasporaların olumsuz çalışmalarını olumlu istikamete dönüştürecek olan kimdir? Şüphesiz ki Ermenistan yönetimidir. Eğer bunu başarabilirlerse bizim de bakışımız olumlu istikamette değişir. Ve bu konuda bizler düşman üretmeye değil, dost kazanmaya gayret ediyoruz. Temennim odur ki Ermenistan yönetimi bunu başarırsa, hele hele bir de tabii gerek Laçin, gerek Zengezur, bunlarla ilgili Azerbaycan'la atacakları adımlar da bizim atacağımız adımları olumlu istikamette etkiler. Yük avtomobillərinin şəhərə giriş-çıxışının müəyyən saatlarda məhdudlaşdırılmasının nəticəsi varmı? Yük avtomobillərinin qarşısı məhz bu cür postlarda alınaraq digər istiqamətlərə yönəldilir. Bəs bu məhdudiyyətlər aradan qaldırılacaqmı? ASTV Xəbərin araşdırması. Bir qədər sonra bu sujeti təqdim eləyəcəyik. Gələn il ünvanlı dövlət sosial yardımı məbləğində artım nəzərdə tutulub. Eləcə də ehtiyac meyarının həddi bu illə müqayisədə 23% artırılaraq 246 manat olacaq. Bununla da 2023-cü ildə ölkə üzrə yaşayış minimumu və ehtiyac meyarının hədləri bərabərləşəcək. Milli Məclisin 4 komitəsinin birgə iclasında bu barədə danışılıb. İclasda eyni zamanda icbari tibbi sığorta ilə bağlı yeniliklər də diqqətə çatdırılıb. 2023-cü ildə icbari tibbi sığorta paketinə daxil olan, büdcə hesabına müalicə edilən xəstəlik növlərinin sayının artırılması nəzərdə tutulur. Hazırda icbari tibbi sığorta paketinə 2550-dən çox müalicə və müayinə daxildir. Yeni xidmətlər zərfində bir çox dəyişikliklər nəzərdə tutulubdur. Burada xüsusilə orqan köçürmələri nəzərdə tutulub. Təbii ki, bu limitli şəkildədir il ərzində müəyyən limit sayılan. Endoprotezləşmənin sayının artırılmasıdır və bir çox digər ürək və damar çatışmazlığında olan əməliyyatlarda artırılmalar nəzərdə tutulub, oftalmoloji əməliyyatlar və bu xidmətlər artıq aidiyyatı qurumlardan razılaşdırılıb yeni xidmətlər zərfi və gözləyirik ki, yaxın zamanda bu öz təsdiqini tapsın.
Hazırda icbari tibbi sığortaya cəlb edilən özəl tibb müəssisələrinin sayı 92-yə çatır. Gələcəkdə bu rəqəmin artırılması nəzərdə tutulur. Milli Məclisin 4 komitəsinin birgə iclasında 2023-cü ilin büdcə layihəsinin müzakirəsi zamanı o da diqqətə çatdırıldı ki, qarşıdakı il tibb işçilərinin əmək haqlarının artırılması məsələsinə yenidən baxılacaq. Maliyyə Naziri Samir Şərifov isə bildirdi ki, əvvəlki illərdə olduğu kimi 2023-cü ilin dövlət büdcəsi də sosial yönümlü proqnozlaşdırılıb. Gələn il bu məqsədlə 15 milyard 200 milyon manat, yəni bu illə müqayisədə 9,3% çox vəsait nəzərdə tutulur. Növbəti ildə ünvanlı sosial yardımın təyin edilməsi üçün ehtiyac bəyəri həddinin 200 manatdan 246 manata artırılması və yaxud 23% artım nəzərdə tutulur. Yaşayış minimum məbləğinin isə 210 manatdan 246 manata çatdırılması nəzərdə tutulur, yaxud 14,6% artım nəzərdə tutulur və beləliklə ehtiyac meyarı ilə yaşayış minimumu bərabərləşdiriləcəkdir. Layihədə gələn il üçün dövlət büdcəsinin gəlirləri 30,7 milyard manat proqnozlaşdırılır. Bu da ölkə tarixinin ən yüksək göstəricisi olmaqla 2023-cü illə müqayisədə 5,2% çoxdur. Büdcə xərcləri isə 33,3 milyard manat məbləğində gözlənilir. Bu göstərici də 2022-ci illə müqayisədə 1 milyard manat çoxdur. Büdcə hakimiyyətin işlək qabiliyyətinin ifadəsidir. Büdcə dövlətin iqtisadi qüdrətinin göstəricisidir. Büdcə vətəndaş cəmiyyətinin siyasi sabitliyin həll olunmasında rəvaz verə bilən bir addımdır. Bizim hər birimiz üçün böyük bir sevincdir ki, bizim büdcəmiz ildən ilə artır, böyüyür. Milli Məclisin ictimai birliklər və dini qurumlar, elm və təhsil, ailə, qadın və uşaq məsələləri, səhiyyə və mədəniyyət komitələrinin birgə iclasında komitə sədrləri büdcə layihəsi üzrə bir sıra təkliflər də irəli sürdülər. Əli Rızaev, Nuran Ələkbərli, Günel Habil qızı, İqtisadiyyat xəbərləri. İşğaldan azad edilən ərazilərdə sahibkarlıqla məşğul olacaq şəxslər vergi güzəşlərindən faydalana biləcəklər. Bu, vergi məcəlləsinə nəzərdə tutulan dəyişiklikdə əksini tapıb. Qanun layihəsi Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında müzakirə olunub. Dövlət başçısının tapşırığına əsasən sahibkarların işğaldan azad edilən ərazilərdə fəaliyyətinin stimullaşdırılması istiqamətində mühüm tədbirlər həyata keçirilir. Vergi məcəlləsinə təklif edilən 42 dəyişiklik də həmin tədbirlərin bir hissəsidir. Qanun layihəsinə əsasən işğaldan azad olunmuş ərazilərdə uçota alınaraq sahibkarlıq fəaliyyəti həyata keçirən vergi ödəyiciləri mənfəət vergisindən, fiziki şəxs olduqları halda gəlir vergisindən, əmlak, torpaq vergilərindən və sadələşmiş vergidən 10 il müddətində 2023-cü il 1 yanvar tarixdən 10 il müddətində güzəştlər əldə edəcəklər. Ölkədə itqaldan asılılığı aradan qaldıracaq yerli istehsal sahələrinin qurulması da dövlətin prioritetidir. Ona görə də bu sahədə fəaliyyət göstərəcək şirkətlərə də vergi güzəştləri tətbiq olunacaq. Aqrar sahədə istehsal və emal sənayesinin inkişafınla bağlı fəaliyyət göstərən subyektlərə, xüsusilə də burada qeyd etdiyimiz kimi qida ərzaq məhsullarının istehsalını təşviq etmək üçün həmin subyektlərə əmlak vergisi, torpaq vergisi üzrə güzəştlər nəzərə tutulub 7 il müddətində, gəlir və mənfəət vergisindən isə 7 il müddətinə 50%-lıq güzəşt nəzərə tutulur. Vergi məcəlləsində dəyişiklikləri nəzərdə tutan qanun layihəsi Milli Məclisin İqtisadi Siyasət, Sahibkarlıq və Sənaye Komitəsinin iclasında müzakirə olundu. Beynəlxalq praktika göstərir ki, əlavə dəyər vergisi aşağısı hardasa, deməli 7-8%, yuxarısı isə 13-14% olanda yaxşı işləyir, amma bizdə təəssüflər olsun ki, 18%-dir və bu müəyyən dərəcədə Azərbaycan iqtisadiyyatını istəsək də istəməsək də kölcə iqtisadiyyatına itəliyən bir faktordur. Çox yaxşı aldı ki, indi aqrar emal fəaliyyətində ithaldan azad etmək üçün belə vergi güzəştləri tətbiq edilir 7 il müddətinə. Bu ümumiyyətlə çox əhəmiyyətli məsələdir və burada ümumiyyətlə aqrar sənayeni inkişaf etdirmək üçün, sulay emal sənayesini inkişaf etdirmək üçün bu önəmli daşıyır. İclasda telekommunikasiya haqqında qanun layihəsi barədə də məlumat verildi. Bildirildi ki, radio tezliklərin verilməsi və dəyişdirilməsi qaydası yeniləməlidir. Simsiz texnologiyalar sürətli inkişaf edir və Beynəlxalq Telekommunikasiya İttifaqı mütəmadi olaraq radio tezlik zolaqlarından istifadə təyinatının dəyişdirilməsi üzrə qərarlar qəbul edir.
Lakin qanunvericilikdə olan boşluqlar ölkəmizdə yeni texnologiyaların inkişafının təşviqinə, habelə beynəlxalq tövsiyə və qərarların ölkəmizdə icrasına ciddi problemlər yaradır. Nazir Mavini ölkədə internetin sürəti ilə bağlı problemi də aydınlıq gətirdi. Bildirdi ki, hazırda ölkənin 30%-i fiber optik internetlə təmin olunub. 2024-cü ilin sonuna kimi ölkə üzrə internetin minimum sürəti 25 megabitə qaldırılacaq. Əlilliyi olan şəxslər, şəhid ailələrinin üzvləri, sosial cəhətdən həssas əhali qruplarının, inklüziv inkişaf və yaradıcılıq imkanlarının genişlənməsinə xidmət edən Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində ötən bir ildə 20-dən çox tədbir, forum, sərgi, satış yarmarkası, konsert proqramı və digər tədbirlər keçirilib. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin fəaliyyəti ilə tanış olub. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin fəaliyyəti ilə tanış olur. Ötən ilin oktyabrında Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyevanın iştirakı ilə açılışı olan Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi ölkəmizdə əlilliyi olan şəxslərin və şəhid ailə üzvlərinin digər həssas qrupların sosial dəstəklə təmin olunması, onların sosial inteqrasiyası sahəsində aparılan fəal dövlət siyasətinin növbəti təzahürüdür. Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə yaradılan mərkəz Cənubi Qafqazda ilk dəfə olaraq kifayət qədər çoxşaxəli fəaliyyət sahələrini əhatə edən ən böyük inklüziv yaradıcılıq və inkişaf məkanıdır. Mərkəz 121 nəfərlik auditorium, müxtəlif peşə yaradıcılıq otaq və studiyaları, kitabxana, inzibati otaqlardan ibarətdir. Hazırda mərkəzdə 266 nəfər benefisiar təlim alır. Onlardan 60%-ə qədəri əlilliyi olan şəxslərdir. Mərkəzdə 14 istiqamətdə təlimlər təşkil edilir. Ötən bir ildə burada 20-dən çox tədbir, forum, sərgi satış yarmarkası, konsert proqramı və digər tədbirlər keçirilib. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva mərkəzdə benefisiarların istedad və qabiliyyətlərinin inkişaf etdirilməsi üçün aparılan işlərlə, benefisiarların əl işlərindən ibarət sərgi və təlim prosesi ilə tanış oldu. Dəfələrlə sizdən nəsə xahiş eləmişəm, hər dəfədə necə deyərlər, kömək görmək şərəfinə nail olmuşam. Çexovun eyni adlı piyesi əsasında mərkəzdə hazırlanmış təklif tamaşasını izlədi. Tamaşada kübar görünməyə çalışan cəmiyyətin problemləri əksini tapır. 23 nəfərli yaradıcı heyətdən ibarət tamaşanın 7 baş rol ifaçısından 5-i müxtəlif kateqoriyalı əlilliyi olan şəxslərdir. Səkinə Bababəyova, Fərhad Quliyev, Vüqar Həsanov, ATV Xəbər. Yük avtomobillərinin şəhərə giriş-çıxışının müəyyən saatlarda məhdudlaşdırılmasının nəticəsi varmı? Yük avtomobillərinin qarşısı məhz bu cür postlarda alınaraq digər istiqamətlərə yönəldilir. Bəs bu məhdudiyyətlər aradan qaldırılacaqmı? ATV Xəbərin araşdırması. O noyabr Türkiyə Cumhuriyyətinin banisi Mustafa Kemal Atatürk'ün anım günüdür. Dahi şəxsiyyətin əbədiyyətə qovuşmasından 84 il keçir. Bütün Türk dünyasının ortaq dəyəri kimi qəbul edilən Mustafa Kemal Atatürk'ün əziz xatirəsi qardaş ölkədə gün boyu müxtəlif tədbirlərlə yad olunub. İndi bu barədə Ankara'dan bizimlə bağlantı olan xüsusi müxbirimiz Yalçın Tahiroğlu danışacaq. Hər vaxtınız xeyir olsun Yalçın, eşidirik sizi efirdəsiz, buyurun. Hər vaxtınız xeyir Samirə. 84 il ötür Ulu Öndər Mustafa Kemal Atatürk'ün əbədiyyətə qovuşduğu gündən. Onun ən böyük əsəri olan Türkiyə Cumhuriyyətində 10 noyabr tarixi hər il böyük kədər, qəm, qüssə içində eyni zamanda dahi şəxsiyyətin xatirəsinə ümumxalq ehtiramı, sevgi şəraitində keçir.
Bugün de tabii ki istisna olmadı. Səhər saatlarında Prezident Recep Tayyip Erdoğan, hökumət ve devlet rehberleri, siyasi parti liderleri Ankara'daki Anıt Qəbr'e giderek Ulu Önder Mustafa Kemal Atatürk'ün xatirəsini ehtiramla yad ettiler. İstanbul'da Dolmabahçe Sarayı'nın etrafında büyük izdiham vardı. İnsanlar dahi şəxsiyyətin son nəfəsini verdiği məkanında onun xatirəsini yad etməyə can atırdılar. Ölkənin dört bir yanında anım tədbirləri keçirildi. Səhər saat 9:05-də Mustafa Kemal Atatürk'ün gözlərini əbədi yumduğu saatda, dəqiqədə bütün ölkə miqyasında bir dəqiqəlik sükut vardı. Küçədə hərəkət edən avtomobillər, insanlar, piyadalar bir dəqiqəlik durdu. Avtomobillərdən, iş yerlərindən siren, siqnal səsləri yüksəldi. Və bu izdiham, bu tədbirlər bu dəqiqələrdə belə davam edir. Ankara'da, Anıt Qəbirdə hələ də insan seli davam edir. On minlərlə insan bugün həmin məkandan keçərək dahi şəxsiyyətin xatirəsi qarşısında, mənəvi huzurunda baş əydilər. Bugünkü günün ən böyük təsəllisi isə Mustafa Kemal Atatürk'ün ən böyük əsəri olan Türkiyə Cumhuriyyətinin tarixinin ən parlaq dövrlərindən birini yaşamasıdır. Türkiyə bugün bölgənin, dünyanın ən mühüm dövlətlərindən birinə çevrilir. Ön sıralarda yer almaq üçün əmin addımlarla irəliləyir. Siyasi, hərbi, iqtisadi baxımdan, beynəlxalq münasibətlərə, beynəlxalq məsələlərə təsir imkanları baxımından dünyanın ən önəmli dövlətlərindən birinə çevrilir. Ankara'dan hələlik bu qədər. Söz yenidən sizdədir, Samirə. Təşəkkür edirik, Yalçın. İndi isə dünya gündəminə nəzər yetirək. İlk yerdə yenə də Rusiya-Ukrayna müharibəsidir. Ukrayna qoşunlarının Xerson istiqamətinə daha bir uğurlu əməliyyat keçirdiyi deyilir və son məlumatları Kiyevdən bizimlə bağlantı olan xüsusi müxbirimiz Amal Alışarlı bizə çatdıracaq. Hər vaxtınız xeyir olsun Amal. Bugün hansı döyüşlər və nəticələr necədir? Buyurun. Çox sağ olun Samirə. Xersonda Ukrayna ordusunun miqyaslı əməliyyatları davam etdirilir. Operativ İdarə Etmə Mərkəzinin bu dəqiqələrə olan son xəbərlərinə əsasən vilayətin Bobrovni, Kostromka, Bryuskins, İşçinka, Bizvodni, Barazinski, Kisilyovka, Aleksandrivka kəndləri və Snihurivka rayonu azad edildi. Bunlar arasında Snihurivka rayonu və Kisilyovka kəndi strateji əhəmiyyəti ilə seçilir. Hər iki nöqtə Xerson şəhərinin mərkəzinə gedən iki ana yolun avtobanın üzərindədir və Rusiya ordusunun Xersondakı əsas müdafiə dayağını təşkil edirdi hazırda. Hər iki yola Ukrayna ordusu çıxış əldə edə bilib. Əməliyyatlar gecə saatlarında da davam etdiriləcək. Xersonda gedən prosesləri Prezident ofisindən Mikhail Padalyak şərh edir. Padalyak deyir, Rusiyalı rəsmilərin kamera önündə Xersondan geri çəkilirik demələri hökumətin xalq qarşısında növbəti teatr tamaşasıdır. Vilayətlərimizi aylardır ona görə işğal etmirlər ki, könüllü geri çəkilsinlər. Rusiyanın Xersondakı qoşunlarına uzun müddətdir ki, manevr imkanlarından məhrum etmişik və nəzarət edirik. Minlərlə itki veriblər. Səfərbərlik tədbirləri də onlara kömək etmədi və hər bir kənd Ukrayna əsgərinin canı bahasına döyüşlər əsasında nəticəsində azad edilir, deyən Padalyak əlavə etdi ki, ayın sonuna qədər Xersona tam nəzarət bərpa edilsə, bu ciddi strateji uğur hesab oluna bilər. Operativ İdarə Etmə Mərkəzi Donbasla bağlı da son yenilikləri çatdırır. Donetsk vilayətindəki təmas xətlərində aktiv döyüşlər davam edir. Tərəflər mövqelərini qorumaqdadır. Luganskda isə təxminən 2 kilometrlik irəliləyişi var Ukrayna ordusunun. Burada əsasən Bilahorivka ətrafında və Xarkova yaxın bölgələrdən söhbət gedir. Paytaxtda hərbi vəziyyət nəzarət altındadır, amma ümumi bir gərginlik hiss olunur. Hava hücumundan müdafiə məsələləri gündəmdədir. Hava hücumları gündəmdədir, daha doğrusu Hərbi Hava Qüvvələri Komandanlığının katibi Yuri Ignat danışdı və dedi ki, döyüş meydanlarında əldə etdiyimiz aşkar üstünlük qələbələrimiz Rusiyanı qıcıqlandıracaq sözsüz uzaq məsafədən yenidən Ukraynanın çeşidli bölgələrinə, strateji obyektlərə, enerji resurslarına raketlər atılacağı gözlənilir. Bunun üçün müdafiə sistemlərimizi artırmalı və təkmilləşdirməliyik, deyə Ignat bildirdi. Məndən hələlik bu qədər, Samirə, söz mərkəzdədir. Təşəkkür edirik. Rusiya qoşunlarının Xersondan çıxması ilə mina təhlükəsi də diqqət mərkəzindədir. Həm də Ukrayna ordusunun son uğurlu əməliyyatlarına müxtəlif münasibətlər var. Süjeti izləyək.
Ukrayna'da ele geçirdiği en büyük şehir. Kherson'u terk etmeye başlayan Rusya ordusunun maksadı buranı ölüm şehrine çevirmeydi. Ukrayna Prezidenti Ofisinin rehberinin müşaviri Mikhailo Podolyak Twitter hesabında bu cür paylaşım edip, o, Rusya koşullarının şehri minaladığını, bütün evlere, kanalizasyalara partlayıcı kurgular yerleştirdiğini vurguluyor. Podolyak'ın fikrince, Dnieper çayının sol sahilindeki artilleri koşulları Kherson'u harabalığa çevirmeye hazırlaşır. Ele paytax sakinleri de Rusya koşullarının geri çekilmesini temkinle karşılıyor. Bunun bir tele olabileceğini istisna etmirler. Podolyak'ın sözlerine fikir verdim. Onlar vəziyyəti başa düşürler ve her hansı teleyə hazırdırlar. Rəhbərlərimiz xüsusi plan hazırlayıb və vəziyyəti yaxından izləyirlər. Ola bilər ki, ruslar bizi tələyə çəkirlər. Ancaq əminəm ki, orada o qədər Ukrayna hərbçisi var ki, ruslar da artıq başa düşüblər ki, şəhəri saxlaya bilməyəcəklər. Kersonu tamamilə azad etməyə gəlincə, Ukrayna Prezidenti Ofisinin müşaviri Aleksey Aristoviç bildirib ki, bunun üçün Ukrayna hərbiçilərinə 5 gündən 3 həftəyə qədər vaxt lazımdır. Onun sözlərinə görə, şərtlər bir çox amillərdən, o cümlədən Rusiya komandanlığının planlarından asılıdır. Aristoviçin fikrincə, əminliklə yalnız onu demək olar ki, Kherson yaxın gələcəkdə azad ediləcək. İtaliyada səfərdə olan NATO'nun baş katibi Jens Stoltenberg Rusiya qoşunlarının Kherson'dan çıxarılmasına münasibət bildirib. O, İtaliyada daxil olmaqla alyans ölkələrinin Ukraynaya hərbi yardımlarının döyüş meydanında fərq yaratdığına diqqət çəkib. Kherson'a gəlincə Stoltenberg də təmkinlidir. Qarşıdakı günlərdə hadisələrin necə cərəyan edəcəyini gözləməliyik. Lakin Rusiyanın ağır təzyiq altında olduğu aydındır və onların Kersonu tərk etməsi Ukrayna üçün növbəti qələbə olacaq. Böyük Britaniyanın Müdafiə Nazirliyi isə hesab edir ki, Kersonun qərb sahilinin itirilməsi çox güman ki, Rusiyanın Odessaya quru yol dəhlizi yaratmaq kimi strateji ambisiyasını reallaşdırmağa mani olacaq. Ukrayna Silahlı Qüvvələrinin Dnepr üzərindən keçən körpülərə əsas təchizat marşrutlarına zərbələr indirməsi Rusiyanın sağ sahildəki qoşunlarına dəstək vermə imkanından məhrum edib. Rusiya qüvvələri keçid sayının məhdud olması səbəbindən hücuma məruz qala bilər, deyə məlumatda bildirilir. Xavər Əliyevə, Xəzər Əbdüləliyev, Rauf Məmmədov, ASTV Xəbər. Ölkə gündəminə dönürük. Kütləsi yüklə birlikdə 8 tondan artıq olan yük avtomobillərinin səhər saat 7-dən axşam 22-yədək yanacaq daşıyan yük avtomobillərinin isə səhər saat 6-dan axşam 00-adək Bakıya girişi və şəhər daxili hərəkəti qadağandır. Bu qadağa yollarda sıxlığın azalmasına təsir edə biləcəkmi? Bu barədə əməkdaşımız Elmir Məmmədov danışır. Yollarda avtomobillərin sıxlığı uzun müddət tıxacda qalmaq hər gün rastlaşdığımız problemdir. Bakıda sıxlığın aradan qaldırılması və mövcud vəziyyətin optimallaşdırılması ilə əlaqədar bəzi saatlarda yük avtomobillərinin şəhərə girişi qadağan olunub. Bəs görəsən, bu qadağa yollarda sıxlığın aradan qaldırılmasına necə təsir edir? Paytaxta şimal istiqamətdə müəyyən olunmamış vaxta daxil olmaq istəyən yük avtomobillərinin qarşısı məhz bu cür postlarda alınaraq digər istiqamətlərə yönəldilir. Artıq Daxili İşlər Nazirliyi şəhərin giriş və çıxışında xüsusi kameralar quraşdıraraq, qadağan edilən saatlarda yük avtomobillərinin şəhərə daxil olmasına nəzarəti gücləndirib. Qaydaları pozan sürücülər barəsində isə qanunvericiliyə müvafiq tədbir görüləcək. Bu istiqamətdə nəzarət profilaktik tədbirləri davam etdirilir. Fürsətdən istifadə edərək bir daha yükdaşıma fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərdən, o cümlədən yük sahiblərindən öz fəaliyyətlərini qeyd edilən müddətlərə uyğunlaşdırmaları xahiş olunur. Oktyabr ayının 27-dən bəri məhdudiyyətlə əlaqədar olaraq təbii ki, paytaxtda yaranan sıxlığa qarşısının alınması istiqamətində müsbət təsirini göstərir. Ekspertlər hesab edirlər ki, Nazirlər Kabinetinin yol hərəkətinin təşkilli, tənzimlənməsi və təhlükəsizliyi üzrə komissiyası tərəfindən müvafiq tədbirlərin görülməsi nəqliyyatın sıxlığına təsirini göstərib. Artıq müəyyən pik saatlarda sıxlığın bir qədər azaldığını biz müşahidə edirik. Həqiqətən də ağırlığı 8 tondan çox olan yük avtomobillərinin Bakı şəhərinə daxil olması və onlar üçün müəyyən məhdudiyyətin qoyulması çox müsbət təsir edir. Yük avtomobilləri ilə bağlı məhdudiyyət tədbirləri vətəndaşların müraciətləri nəzərə alınaraq tətbiq olunur.
Elmir Məmmədov, Urfan Əliyev, Mümtaz Xəlilzadə, ASTV Xəbər. İlin əvvəlindən indiyə kimi Azərbaycana 1 milyon 323 mindən çox turist gəlib. Qış mövsümündə turistlərin sayında artım gözlənir. Çünki qış fəslinin özəlliklərindən yararlanmaq istəyən turistlərin sayı heç də yaz-yay aylarından az olmur və Ümumdünya Turizm Təşkilatının statistikasına əsasən səyahət etmək istəyənlərin təxminən 30-35% istirahət mərkəzlərinə məsələ qış ayında üst tuturlar. Əməkdaşımız Nuray Mustafanın reportajı da elə bu barədədir. Ölkəmizdə yeni turizm marşrutlarının yaradılması, 5 ulduzlu otellərin istifadəyə verilməsi, eləcə də peşəkar kadrların hazırlanmasına diqqətin artırılması Azərbaycanı turizm ölkəsi kimi tanıdıb. İndi istənilən fəsildə turistləri qəbul etmək potensialı var. Azərbaycan qış turizminin təşkili baxımından hər cür imkanın olduğu ölkələrdəndir. Xüsusilə də son dövrlərdə ölkəmizdə qış turizminin coğrafiyası genişlənir. Cari ilin ilk 10 ay ərzində 1 milyondan çox turist ölkəmizə səfər edib. Gələn qonaqların böyük bir hissəsi isə şimal bölgələrimizə üst tuturlar. Sevindirici haldır ki, son illərdə Azərbaycana gələn turistlərin sayında nəzərə çarpan artım müşahidə olunur. 10 ay ərzində ötən ilin müvafiq dövrü ilə müqayisədə 118% artım qeyd alınıb. Postpandemiya dövründə nəzərə alsaq, bugünkü gündə hesab edirəm ki, yəni pandemiya öncəsindən indi ən azından 30-40% daha sifarişlər çoxdur. Hazırda ölkəmizdə 3 qış turizm mərkəzi fəaliyyət göstərir. Bunlar Qusarda Şahdağ, Qəbələdə Tufandağ və Naxçıvanda Ağbulaq Xizək kompleksləridir. Hər üç məkanda artıq qış üçün hazırlıqlara başlanılıb. Dövlət Turizm Agentliyi tərəfindən geniş marketinq və təbliğat işləri aparılır. Yəni yay mövsümü bitəndən sonra biz artıq Avropa bazarları üçün payız-qış mövsümü və növbəti ilin yaz ayları üçün marketinq və təbliğat tədbirlərinə başlamışıq. Artıq Polşada, Çexiyada, Avstriya, Almaniya, İsveçrə kimi ölkələrdə təqdimatlar həyata keçirilib, sənaye nümayəndələrinin görüşləri təşkil olunub. Yəni bunlar B2B görüşlər, işgüzar görüşlər. Qış mövsümündə əsas ziyarətçilər MDB və yaxın şərq ölkələrinin payına düşür. Nuray Mustafa, Zaur Bayramov, ASTV Xəbər. Belə saatın əsas xəbərlərini təqdim etdik. Bir qədər sonra 21:15-də əsas məsələ verilişini izləyə biləcəksiniz Jalə Əsgərovanın təqdimatında. Görüşmək üzrə.